Golanews.com saytı xəbər verir ki, Amerika Birləşmiş Ştatlarının Böyük Britaniyadakı səfiri Woody Johnson Pekinin koronavirusla bağlı səssizliyinin dünyanı qlobal təhlükə qarşısına qoyduğunu bəyan edib. Səfirin sözlərinə görə, əvvəlcə Çin yeni növ koronavirus haqqında informasiyalarla bağlı susmağa çalışdı. Daha sonra isə Çin hakimiyyəti vacib məlumatları seçilmiş şəkildə paylaşdı və kömək təklif edən, məlumat istəyən beynəlxalq səhiyyə təşkilatlarının nümayəndələrinin işinə müdaxilə etdi. Əgər Çin lazımi vaxtda düzgün davransaydı, daha çox vətəndaşı, həmçinin dünya yanı digər hissələrindəki insanlar bu xəstəliyin ən ağır nəticələrinə yiyına bilərdilər. Bunun əvəzinə Çin digər ölkələri virusu yaymaqda günahlandırdı. Bu açıq və təhlükəli təbliğatı işarə etdikdə isə Çin Xalq Respublikası nümayəndələri virusun mənşəyinin siyasiləşdirilməsindən hiddətlə şikayətlənməyə başladılar. Deyə səfir əlavə edib.